Azərbaycanda olan fiziki qüsurlu şəxslər üçün hərbi vətənpərvərlik mahnılarının surdu. Yəni, jest və mimikalarla tərcüməsinə başlanılıb. Məqsəd eşitmə və danışma məhdudiyyətli şəxslərin cəmiyyəti inteqrasiyasını sürətləndirməkdir. İmza Sosial İnkişafa Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə həyata keçirilən layihədə Azərbaycan da daxil olmaqla dünyanın 18 ölkəsində yaşayan soydaşlarımız iştirak edib. Layihə çərçivəsində ilk olaraq sosial şəbəkələrdə paylaşımlar edildi. Paylaşım edildikdən sonra dünya azərbaycanlıları bizə dəstək oldu. Bu dəstək sahəsində biz bu layihəni reallaşdırdıq. Şəmistan Əlizamanlının ifa etdiyi əsgər marşının Azərbaycanda tərcüməsini Silent Communication komandası həyata keçirib. Bu layihə 18 xarici ölkə və 27 Azərbaycanın bölgəsində yaşayan Azərbaycanlı soydaşlarımız tərəfindən jest dilində tərcümə olundu. Təbii ki, bir ay müddətində öyrənmə müddəti oldu. Biz onlara jest dilində bütün sözləri tərcümə edib göndərdik və bir aydan sonra bu layihə ərsəyə gəldi. Məqsədimiz gələcəkdə budur ki, belə sosial layihələri daha çox inkişaf elətdirmək, daha çox önə çıxartmaq istəyirik. Qeyd edək ki, adı çəkilən komanda tərəfindən yaxın günlərdə eşitmə və danışma məhdudiyyətli uşaqlar üçün cizgi filmlərinin də jest və mimikalarla tərcüməsi həyata keçiriləcək.